Deməli, əziz qardaşlar, biz indi təzə çəkilmiş Samur kanalındayıq. Bak, gördüyünüz kimi bu kanalın ətrafında qoruyucu bir dənə də olsun yaşotka yoxdur. Yəni bu kənd üçün bir bu yaşot təhlükədir. Burada cəmaatın malı, heyvanı, sonra uşaqlar neçə nəfər olub ki düşüb çıxarmaq da olmayıb, su aparıb, mal, heyvanat, uşaq, oğul uşaq birbaşa bu kənd üçün, bura Gədir kəndi üçün, Qubanın Gədir kəndi üçün təhlükədir. Bax, burada yaşayış zonasıdır. Gədir cəmaatı burada yaşayır. Birbaşa bura cəmaat üçün, yəni oğul üçün, uşaq üçün, qoyun üçün, mal üçün, heyvanat üçün bütün birbaşa bu təhlükədir. Bir dənə bax, bu gördüyünüz kanalın ətrafında bir dənə raşotka deyim, yəni nəsə qoruyucu, yəni girmək olmasın deyənə, yəni belə bir şey yoxdur. Kanalın dərinliyi də ki, harisə bir harisə bir 10 metrə zan olar. Kanalın dərinliyi bir 10 metrə zan olar. Buradan düz kəndin axırına zan, yəni kəndin girəcəyindən axırına zan kəndin ətrafında bir dənə raşotka deyən şey yoxdur. Dəfələrlə olub ki, burada oğul uşaq düşüb, kanal aparıb. Hə, sonra mal heyvanat düşüb. Yəni bu çəkişi ona görə apardım ki, siz biləsiniz. Yəni ictimailəşdirirəm ki, biləsiniz, görəsiniz ki, yəni burada vəziyyət belədir. Yəni üzü aşağıya zanab geçsək. Yəni həmən səhnədir, həmən görüntüdür. Yəni buradan kəndin girəcəyindən düz axırına zan, yəni Gədir kəndin. Bir dənə raşotka deyən şey yoxdur yəni. Yəni təhlükəsizlik baxımından çox təhlükəlidir yəni. Bura düşən insan buradan çıxa bilməz qətiyyən. Yəni heyvandır, insandır, qoyundur. Bura düşdün, yəni daha həyatına vidalaşın. Yəni bir dənə raşotkadır, nədir, onu çəkməyiblər. Pulunu satıb yiyiblər, ya nə eləyiblər? Bunu o özləri bilir. Yəni bu cəmaatın da həyatını, təhlükəsizliyini qorumaq lazımdır. Yəni düşünmək lazım ki, burada cəmaat burada təhlükədədir. Bura maldan, heyvandan bir dənə düşsə, su götürüb qabağına aparacaq, çıxa da bilməyəcək. Çıxa da bilməyəcəklər, yəni getdiləri onunla da çıxıb gedəcək. Bax, burada vəziyyət belədir. Yəni bu... Bu yəni bu çəkişi çəkirəm ki, yuxarı stansiyalar adəti qurumlar bu kadrları görsün. Yəni cəmaatımız da görsün, bu kadrları görsün ki, bu kənd üçün, bu kənd cəmaatı üçün nə qədər təhlükəlidir bu. Burada bax, xırda uşağından tutmuş, xırda uşaqlar da var, kənd cəmaatı da var. Yəni bunu dəfələrlə yazıb atıblar yuxarı adəti qurumlara, tədbir görməyiblər. Neçə dəfələrin olub bu? Birbaşa təhlükədir bu. Bunun ətrafı qəşəng raşotka ilə çəkilsəydi, yəni mal üçün, heyvanat üçün, uşaq üçün, yəni ya üstü set qalansın, ya üstü bağlansın, nə eləsin, axı bu maniə törədilsin ki, yəni bura canlı insandır, ya heyvandır, ya nəsə bilmərəkdən gəlib, qaçıb, gəlib düşsə eləsə, su burada yəni aparacaq onu. Birbaşa ölüm təhlükəsi var burada. Bu da ki, bizim kanalımızdır. 10 metr dərinliyində kanaldır. 10 metr. Belə bir şeydir yəni, qorxulu bir şeydir yəni. Özümüzdə görürsünüz də, təzə çəkilən kanaldır. Bu kənddə, yəni bir tək bu kənddə də görür, eşitdiyimə görə bir neçə kənddə üstü açıqdır. Yəni burada raşotka vurulmayıb. Nöş vurulmayıb, bu cəmaatın nöş fikirləşmir bura, bu insanların təhlükəsizliyini nöş fikirləşmir, bu hökumət hara baxır, niyə bunu fikirləşmir, düzdür, çəkmişsiniz, Allah canımı sağ olsun, kanaldır, ancaq bu cəmaatın təhlükəsizliyini fikirləşmək lazımdır. Hələlik bu qədər, yəni gördünüz də, özümüz də gördünüz, yəni kəndin girəcəyindən, üzü oyandan, üzü axırına kimi
axırına kimi həmən səhnədir. Yəni raşotka deyilən, yəni üstü bağlanmış yer deyilən şey, yəni burada yoxdur. Neçə dəfələr olub ki, burada mal heyvanat cəmaatın dediyinə görə düşüb su aparıb. Yəni bura düşəndə də əlbi çək. Dala qayıtmır. Hələlik bu qədər, sağ olun, çox sağ olun.